Bugün ölkəmiz inkişaf edən ölkələr sırasındadır. Biz bu inkişafı həmçinin ölkəmizdə uğurla inkişaf edən turizm sahəsində də görə bilirik. Ona görə də biz bugün məhz Azərbaycanda turizmlə danışacağıq. Bakı, Azərbaycan elə bir məkandır ki, bir dəfə gəlirsən və daim ora gəlmək istəyirsən. Bugün Azərbaycan bədəki onurğasını neft sənayesi təşkil edirsə, turizm sahəsi inkişaf etdikdən sonra bəlkə də turizm sahəsi Azərbaycan iqtisadiyyatında 30-40% qədər çıxa biləcək. Azərbaycan bu dəqiqə şərq və qərbin ortasındadır. Yəni ölkəyə həm kifayət qədər müsəlman ölkələrindən turistlər gəlir, həm qərbdən turistlər gəlir. Bunlar mütləq nəzərə alınmalıdır. Azərbaycan uğurla inkişaf etməkdə olan dövlətlər sırasındadır. Biz bugün bu inkişafı hər sahədə görə bilirik. Lakin bugün həm yay fəslinin gəlişi ilə insanların istirahətə çıxması, turistlərin ölkəmizə səfəri ilə əlaqədar turizm sahəsindən danışmağa qərar verdik. Qeyd edək ki, turizm çox böyük sahədir və hər dövlət öz inkişafının nailiyyətlərini özünə məxsus mədəniyyəti və turizmi ilə nümayiş etdirir. Azərbaycanda turizmin inkişafı hal-hazırda doğrudan da çox güclü bir sürətlə gedir, inkişaf edir. Turizm sahəsində bir çox işlər görülür. Bilirsiniz ki, bu yaxınlarda elektron viza da hətta həyata keçirməyə başlayıb və bir çox işlər görülür. Nazirlik tərəfdən, Azərbaycan Turizm Assosiasiyası tərəfindən və digər şirkətlər, yəni özəl şirkətlər də qoşulur buna. Oteller də, otelçilər də, hər kəs yəni əl bir olur bu işdə və istər mətbuat, istər xarici mətbuat dəvət olunması şəhərə, yəni bir çox işlər görülür. Turizm sənayesinin inkişafı deyib ki, Azərbaycan müstəqildə qədəm qoyanda 1990-cı ilərin əvvəldən etibarən turizm sənayesində can atmağa başladı və Azərbaycanda dünya turizm təcrübəsindən faydalanaraq 2000-ci illərdən sonra bu tendensiya daha da sürətlənməyə başladı və Azərbaycanda son illərdə xüsusilə 5 ulduzlu otellərin və ya regionlarda otellərin sayısının çoxalması, yəni turizm sənayesinin birbaşa inkişafına belə deyək, həm dövlətin, həm də Azərbaycan belə deyək, turizm sahəsində işləyən kadrların bu sahəyə istiqamətlənməsidir. Və turizm sahəsi elə bir sahədir ki, türklərin sözü edirsək, bacasız bir sənayedir. Yəni, bu kirliliyi və s. prosesləri az olur və effektli olduğunda bunun gəliri və ölkəyə bəhrəsi daha çox olur. Həm ölkədə, deyək ki, müəyyən nisbətdə işsiz insanlar varsa, o insanları belə işə cəlb edir və ta ki, əmək qabiliyyətini, yaşı, pensiya yaşında olan insanlar belə bu işdən faydalana bilir. Ayrıca bir çox dövlətlər ölkənin gəlirinin bir çox faizini turizmdən götürür. Bugün paytaxt Bakı, regionlarımız inkişaf mərhələsindədir. Hazırda bir çox ölkələrdən əcnəbi qonaqlar ölkəmizə və şəhərimizin regionlarının gözəlliyinə heyranlığını bildirir. Azərbaycanın belə deyək ki, biz turizmçi olaraq düşünürük ki, Azərbaycana bir 10 milyon turist bizim ideal bir rəqəmimiz ola bilər. Yəni 10 milyon turist o deməkdir ki, turizmin belə bir tərifi var. Bir turist orta hesabda ölkəyə 1000 dollar gəlir verir. Azərbaycan əgər 10 milyon turist ziyarət edərsə, ölkənə turizmin götürəcəyi qazanc 10 milyarda
çata bilər. Və ölkədə 10 milyard turist, Azərbaycan belə ki, bu reallığında büdcəmiz 20-25 milyon manatdır. Yəni 10 milyon turist qəbul etsək, bu demək Azərbaycan büdcəsində turizm sektoru 40% bir yer tuta bilər. Turistlər tərəfdən xaricdə hazırda böyük bir maraq var Azərbaycana. Yəni bunda həm Avrovision, həm bir çox dövlət əhəmiyyətli tədbirlərin, xaricdə keçirilən sərgilərin və digər Azərbaycan adının hallandırılıb, Bakının adı hallandırılıb bir çox məkanlarda. Yəni Azərbaycan haqqında məlumatlar verilir, sərgilərə gedilir və sərgilərdə iştirak olunur və bununla da Azərbaycana qarşı daha da çox marağın yaranması səbəb olur. İl demək olar ki, bu axın dəyişir və axın get-gedə çoxalır və maraq da çoxalır. Bugün regionlarımıza çox möhtəşəm istirahət mərkəzləri turistlərin, eləcə də həmvətənlərimizin istifadəsinə verilib. Həmin istirahət mərkəzləri özəlliyi, rahatlığı, təbii gözəlliyi ilə bir çox ölkələrdəki istirahət mərkəzlərini kölgədə qoyur. Azərbaycanda turizm sənayesi digər sahələrə nəzərən daha sürətli inkişaf etməli. Bugün tutaq ki, biz maşınqarma sənayesi və ya da ki, sənaye sahəsində bu Qərbi Avropa ölkələri yarışa bilmərik. Amma turizm sənayesində biz bunu asanlıqla edə bilərik. Məsələn, sadəcə Türkiyə təcrübəsindən deyə bilərəm ki, 90-cı ilin əvvəllərində Türkiyə 3 milyon turist qəbul edirdi, Yunanistan 10 milyon. Nə deməkdir bu? Yunanistan Türkiyədən 3 qat turist qəbul edir. Amma bugün son 2010-2011-ci statistikaya baxsaq, Türkiyə 30 milyon turist qəbul edərkən Yunanistan 10 milyon. Yəni, əksinə bir tendensiya. Yəni, bu da rəqabətdə yer tutmaqdır. Hal-hazırda ki, Azərbaycanda olan otellər dünya standartlarına uyğundur və təbii ki, bu standartlara cavab verirlər və bunun üçün də gələn qonaqlarımıza, yəni hər şey dünya standartları səviyyəsində təqdim edə bilərik. 1999-cu ildə ümummilli liderimiz Heydər Əliyevin fərmanı əsasında turizm haqqında qanun qəbul edilib. Ümummilli liderin fərmanına uyğun olaraq 2002-ci ildə, 2002-2005-ci illərdə Azərbaycanda turizmin inkişafı proqramı qəbul edilib. Eləcə də turizmin inkişafında dönüş yaratmaq məqsədi ilə 2005-ci ildə Gənclər İdman və Turizm Nazirliyi bazasında Mədəniyyət və Turizm Nazirliyi yaradılıb. 2004-2008-ci illərdə Azərbaycan Respublikasının sosial-iqtisadi inkişafına dair dövlət proqramında turizm sahəsinin imkanlarına dair 30 bənddən ibarət tədbirlər sistemini nəzərdə tutulub. Eləcə də Respublikada turizmin inkişafına dair dövlət proqramına əsasən 2005-2010-cu illərdə Respublikada Master Turizm İnkişaf Planı işlənib hazırlanıb. Bazıbında turizm sənayesinin inkişafıyla bağlı həm dövlət proqramları var, bilirik ki, 2000-ci illərdən sonra 2006-2010, 2010-2014 və regionların turizmin inkişafıyla bağlı proqramlar var ki, bunlar da Azərbaycan turizmin inkişafına bilavasitə istiqamətlənmiş bir amildir. Azərbaycanda, ümumiyyətlə, dünyanın hər bir ölkəsində turizmin inkişafında mütləq yerli mədəni xüsusiyyətləri nəzərə alırlar. Məsələn, turistlər gəlib ölkədə hər hansısa bir, deyək ki, kənddə, hər hansısa bir rayonda, məsələn, deyək, turizm kəndində və yaxud rayonunda yerli cəmaatla necə münasibətə girəcəklər? Bu çox mühümdür. Məsələn, hətta olub ki, dünyanın müxtəlif ölkələrində turistlər yerli cəmaat tərəfindən qətli edilirlər. Ona görə də turizm şirkətləri, otellər xüsusilə də qəbul edəcəkləri turistləri istiqamətləndirməlidirlər ki, məsələn, deyək ki, sizin qaldığınız ərazidə, məsələn, deyək ki, şortiklə gəzmək olmaz. Sizin qaldığınız ərazidə insanlara, məsələn, deyək, belə-belə salam vermək olmaz. Məsələn, bu hadisələr çox olmuşdu İraqda və dünyanın bir çox ölkələrində. Amerikalılar belə-belə deyək, hay eləməyə xoşdurlar, amma bu hay nəticədə onların ölümünə bərabər olmuşdu. Çünki bu İraqlılarda böyük bir, belə deyək ki, təhqirə bərabərdir. Odur ki, məsələn, Azərbaycanda, deyək ki, Xızıda, Xızı rayonunda, hər hansı bir kəndində söyüşlə danışmaq və yaxud da kiminsə hansısa bir xanıma və yaxud da qıza hər hansı bir formada söz demək nəticə itibarilə həmin turistlə yerli kənd sakini arasında qarışdırmaya səbəb olar ki, bu mədəni məsələlər mütləq yerli dini, ictimai, mədəni məsələlər mütləq nəzərə alınmalıdır turistləri belə deyək də ölkəyə cəlb edən. Azərbaycanla 14 ölkənin arasında turizm sahəsində əməkdaşlığa dair saziş imzalanıb. Bundan əlavə Böyük Britaniya, Misir,
Misir, Rusya, Avstriya, Küveyt, Bəhreyn, Macaristan, İsveçrə, Yaponiya, Koreya, İsraillə turizm sahəsində əməkdaşlıq haqqında saziş layihələri dövlət qurumlarına təqdim olunub. Azərbaycan bu dəqiqə şərq və qərbin ortasındadır. Yəni ölkəyə həm kifayət qədər müsəlman ölkələrindən turistlər gəlir, həm qərbdən turistlər gəlir. Bunlar mütləq nəzərə alınmalıdır. Yəni müsəlman ölkəsindən gələn insan belə rahat hiss eləməlidir özünü. Əgər məsələn bir oteldə prayer room, yəni ibadət otağı yoxdursa, bu artıq bizim üçün belə deyək də mənfi sayıla bilər. Çünki hər bir insan oteldən yaralanan hər bir insan öz inkişafı üçün, yəni belə deyək istirahəti üçün hər nə lazımdırsa ondan istifadə etmək istəyir. Bu tualet də ola bilər, bu ibadət otağı da ola bilər, bu restoran da ola bilər, bu və digər belə deyək də xidmətlər ola bilər. Turizm eyni zamanda dediyim kimi həqiqətən də ölkənin ciddi tanınmasında, ölkənin beynəlxalq aləmdə daha da tanınmasında, məşhur olmasında yer edinir. Yəni bir qonaqpərvərlik sənayesi, hətta belə bir misalım var ki, Azərbaycanda el arasında deyirlər ki, qonaq neçə gün olar? Qonaq 3 gün olar misalı. Yəni nədir? Amma turist qonaqdan fərqli 3 gün olması ciddi bir xeyir deyil. Turisti daha çox saxlamaq lazımdır ki, bunun bəhrəsini daha çox görək, iqtisadi bəhrəsini. Bütün dünyada olduğu kimi Azərbaycanda da turizmin inkişafı üçün turizm sənayesinin inkişafı ön plana çəkilib. Qeyd etməliyik ki, Respublikada xüsusilə Bakı şəhərində mehmanxana təsərrüfatı demək olar ki, tamamilə yenidən qurulur. Bizim gördüyümüz köhnə tikililər olan mehmanxanalar günün tələbinə uyğun olaraq yenidən qurulur. Təməlimiz odur ki, turizm sahəsinin inkişafı regionlarda, xüsusilə də çünki regionlarda turizmin inkişafı o regionlardan bugün belə ki, Bakıya, böyük şəhərlərə əhali axınına da münasibətdə təsir edəcək. O regionlarda insanlar turizm sahəsində xidmət göstərərək belə ki, həyat səviyyələrini biraz daha enəcəklər, iləri götürəcək. Turizm ilk növbədə ölkə barəsində belə deyək də fikir formalaşdırır. Bu ilk növbədə ölkə barəsində gələcəkdə biznes kapitalının qoyulmasında, sonra digər mədəni inteqrasiyalara səbəb ola bilər. Məsələn deyək ki, mən hər hansı bir Avropa ölkəsinə gedirəm və o ölkə haqqında müsbət təsirlə, informasiya ilə qayıdıramsa, mən gələcəkdə orada hətta işləməyə, biznes qurmaq barəsində düşünürəm və yaxud da növbəti dəfə qohumlar, tanışlardan, dostlardan kim getmək istəyirsə, o ölkəni məsləhət, o şəhəri məsləhət görürəm ki, nəticə itibarilə burada həm iqtisadi maraqlar var, həm mədəni maraqlar var, həm də ölkənin ümumi inkişafı, yəni tanıtım. Bu belə deyək də ən yaxşı PR sayıla bilər ölkə üçün turizm sektoru. Hazırda Bakı şəhərində və regionlarda beynəlxalq standartlara uyğun mehmanxana və turist istirahət mərkəzləri tikliləri istifadəyə verilir. Ümumilikdə respublika üzrə mehmanxana və ona bənzər turist yerləşdirmə obyektlərinin sayı 2001-ci ildə 149, 2002-ci ildə 173, 2003-cü ildə 203, 2004-cü ildə 238, 2005-ci ildə isə 262 olub. 2001-ci illərdə 112 mehmanxana və mehmanxana tipli turizm obyekti tikilib istifadəyə verilib. Bunlardan 60-ı Bakı şəhərindədir. Azərbaycan turizm institutu. Yəni turizm institutu da bu sahədəki kadrların yetişməsi üçün açılmış bələdiyyədəki bir institutdur və 7 ildir fəaliyyət göstərir və bu sahələrdə kadr çatışmamazlığını aradan qaldırmaq üçün otellər açılır, gün-gündən sayısı artır və bunlarda gün keçdikdə işçi potensialına ehtiyac olur. Sadəcə otellər deyil, nəqliyyat sferasında olsun, əyləncə müəssisələri olsun. Yəni turizm sahəsi inkişaf etdikcə yeni-yeni iş yerləri yaranacaq və bu da Azərbaycanda belə deyək ki, xalqın rifah səviyyəsinin hər keçən il artmasına səbəb götürəcək. Ölkəmiz turizm sahəsində çox yenidir. Lakin buna baxmayaraq biz bu sahədə uğurlu inkişaf görə bilirik. Ölkəmizə tez-tez turistlərin axın etməsi. Ayrıca onu vurğulamalıyıq ki, dünya şöhrətli müsabiqə olan Avroviziya mahnı müsabiqəsi zamanı da ölkəmizə saysız-hesabsız turistlər təşrif buyurur və onlar da şəhərimizə, onlara edilən xidmətlərinə heyranlığını bildirirlər. Ən azından ölkə
ölkəmiz həmin müsabiqəyə təmtəraqlı, yüksək səviyyədə hazırlaşan ölkələr sırasındadır. Belə bir sual da qarşıya çıxa bilər ki, nəyə görə və Azərbaycanın üstünlüyü nədir bugün? Azərbaycanın belə deyək ki, o ölkələrdən üstünlüyü odur ki, Azərbaycan yeni bir ölkədir. Və turizmdə insanları cəlb edən nədir? Yenilik, maraq və s. Və Azərbaycan da bu nöqtəyə nəzərdən, Türkiyədən və ya Aral dəniz ölkələrindən o nöqtəyə nəzərdən potensial bir ölkədir. Tutaq ki, bir Alman vətəndaşı, bir İngiliz vətəndaşı Türkiyədə 7-8-9 dəfə olub, amma Azərbaycanda olmayıb. Azərbaycan onun üçün yeni məkandır, Azərbaycan üçün maraqlı bir ölkədir. Şəhərimizdə sayılıb seçilən turistləri özünə cəlb edən otellərdən biri də Four Seasons otelidir. Hansı ki, bu otel öz fərqliyi ilə bir çox otellərdən öndədir. Şəhərimizin dəbdəbəli, turistləri özünə cəlb edən otellərdən biri də Four Seasons otelidir. 4 il ərzində inşa olunan bu otel maraqlı dizayn xidmətləri ilə çox öndədir. 10 mərtəbədən, müxtəlif xidmətlərdən, ləziz mətbəxindən ibarət olan Four Seasons dünya standartlarına cavab verə biləcək oteldir. Oteldə maraqlı abu hava, komfort insanı özünə cəlb etməyə bilməz. Otelimiz çox az belə bir müddətdir açılıb, sadəcə olaraq keçən ilin sentyabr ayında oteli təhvil verdi və otelin qapları açıldı, rəsmi açılışla bərabər təbii ki, və qonaqlarımız təşrif vurmağa başladılar. Oteldə 171 otaq var. 4 əyləncə məkanı, yəni bu restoranlar, barlar daxil olur. Böyük bir spa mərkəzimiz var və spa mərkəzində saç düzümündən tutmuş, yəni salondan tutmuş, spada göstərilən bütün xidmətlər də daxildir. Bundan əlavə böyük bir idman zalımız və hovuzumuz var. Üzgüçlük hovuzu və üzgüçlük hovuzu da yəni şişə tavanlıdır. Gün ortaları təbii ki, günəş şüaları altında və axşamlar ulduzların səmanın altında, qara səmanın altında, yəni parlaq bir səmanın altında insanlar üzə bilirlər. Və bundan əlavə, yenə də söylədiyim kimi, bir çox aksiyalar keçirir oteldə. Yəni, insanlara maraqlı ola biləcək yerli əhali və həmçinin də xaricdən gələn turistlərə, xarici vətəndaşlara maraqlı olan bir aksiyalar. Məsələn, Novruz bayramında, çərşənbələrdə milli mətbəximizə xas olan, milli şirniyyatlarımızdan ibarət olan bir xonçalar vardı və böyük bir maraq doğurdu. Doğrudan həm yerli əhali, həm də ki, xaricilər təşrif buyururdular hər çərşənbədə bizə. Bundan əlavə, bazar günləri keçirdiyimiz səhər yeməkləri, bu daha çox ailəvi olur və uşaqlar üçün müxtəlif əyləncələr qurulur və yenə də bütün əhalini və gələn qonaqlarımızın istəklərinə və tələblərinə, tələbatlarına yəni uymağa çalışırıq və təbii ki, onların ötəsindən də gəlməyə çalışırıq. Lakin bugün bir çoxlarının turizmlə bağlı narazılığı otellərdə, istirahət mərkəzlərində qiymətlərin yüksək olması və çox zaman otellərdə xidmətlərin ənənəvi üsullarla deyil, Avropa adət ənənəsi ilə göstərildiyi qeyd olunur. Qiymət məsələsidir. Bu günləri Azərbaycanda turizm sektorunda həddindən artıq bahatçılıq baş verir. Məsələn, mən Malayziyada dünyanın 20 otelindən birinə daxil olacaq oteldə qaldım, günüm 50 dollardı. Amma gedirsən Gəncəyə, Gəncə mehmanxanasında bir gecəliyə qalmağa 50 manatdır. Yəni, təsəvvür edirsiniz, ölkədə otelçilik necə bahalı xidmət sahəsidir. Amma bahalılıq müqabilində, yəni verdiyim pulun müqabilində sənə göstərilən xidmət ürək açan deyil. Yəni, sən o pulun müqabilində o xidməti görmürsən. Malayziyada səhərdən axşama qədər, axşamdan da səhərə qədər, yəni gecə səhərə qədər haçan çıxsan, sənin üzərində üzvə gülən bir personaj var. Amma belə deyək də, personal var, otel personalı. Amma Azərbaycanda gecə 3-dən 4-dən sonra oteldə insanların yatmağının şahidi olur. Qiymət məsələlərinə gəldiyimizdə, yəni turizm sferası elə bir sahədir ki, sektor inkişaf etsə qiymət də tənzimlənəcək. Bu gün belə deyək ki, Azərbaycan turizm bazarında ola bilsin müəyyən nisbətdə bahalı ölkədir. Bunun da səbəbi nədir? Azərbaycan turizmdə belə deyək ki, yeni bir ölkədir. Yəni 5 illik və 10 illik belə deyək ki, turizm sferasının canlanması var. Belə ki, və gələcək 10 ildə bu qiymət düşəcək. Bunun səbəbi nə ilə olacaq? Yəni Azərbaycanda bu gün deyək ki, 5 ulduzlu daha çox və ya 4 ulduzlu otellər daha çoxdur. Bu qiymətin dəyişməsi üçün otel sferası, yəni klas tipli, ekonom tipli otellərin olması və ya regionlara belə ki, 2-3 ulduzlu otellərin olması, sadəcə bununla da keçilməyəcək motellərin yol kənarındakı otel tipli motellərin, eyni zamanda pansionatların
vesaire çoxaldıqdan sonra bu qiymət düşəcək və o da nə olacaq? Turizmdə belə bir şey var ki, turizm hər cibə uyğun xidmət göstərməlidir. Nəyə görə otelləri biz 5 ulduz, 4 ulduz qoyur, hamısı standart otel olar, gedər. Bu nəyə görə verilir ki, dünya standartında hər kəsin özünə uyğun. Tutaq ki, siz hər hansı bir ölkəyə gedmək və ya Azərbaycana gəldiyinizdə cebinizdəki pula baxaraq otelinizi seçirsiniz və ya əyləncə müəssisəsi. Və Azərbaycanda da bu sfera, belə də ki, bu Azərbaycanın bəzi rayonları var ki, 1-2 oteli var. 10 il sonra bəlkə bu rayonda 10 dənə otel olacaq. Onda hər oteldə fərqli qiymət. Bu da nəyəcək? Həm yerli vətəndaşın istirahətinə səbəb olacaq da rahatlıqla, həm də xarici vətəndaşın. Biz demişdik ki, keçən il nisbətən, deməli, təxminən 10-20% civarında qiymətlərin azalması müşahidə olundu. Biz düşünürük ki, bizim əsas məqsədimiz bu illəri keçən ilə nisbətən artımı müşahid etməyək. Yəni ki, biz istəmirik ki, məqsədimiz odur ki, tövsiyələrimiz odur ki, keçən ilin qiymətlərindən artım olmasın. Onu da qeyd etməliyik ki, son illərin məlumatlarına görə Respublikaya gələn turistlərin sayı da ardıcıl olaraq artıb. Belə ki, Respublikada olan turistlərin sayı 2002-ci ildə 428,4 min, 2006-cı ildə isə 1300 min nəfər olub. Turizm fəaliyyətində dövlət büdcəsinə daxil olan vəsait 2002-ci ildə 51 milyon, 2005-ci ildə isə 77,7 milyon dollar təşkil edib. Azərbaycanda 2011-ci ilin turizm ili elan edilməsi heç şübhəsiz ölkəmizdə turizmin inkişafında mühüm nəticələr əldə olunmasına, əlverişli coğrafi mövqeyi, iqlimi, mədəni tarixi irsi, qonaqpərvərliyi, daxili sabitliyi, gözəl təbiəti olan ölkəmizin tezliklə dünyanın turizm mərkəzlərinin birinə çevrilməsi öz tövbəsini verəcək. Gələcək 5 il ilə 15 il arasındakı periodda Azərbaycanın ciddi turizm inkişafı öz bəhrəsini göstərəcək. Yəni, indiki 5 ilə qədər mən hələ ki, infrastruktur sahələrinin formalaşması amili kimi baxıram. Yəni, bu 5 ildən sonra, belə ki, bugün 2013-cü ildir, hərisə 2018-2020-ci ildən sonra Azərbaycanda turizm sahəsinin ciddi şəkildə turist gələcəyini, yəni bir alim kimi bunun proqnozunu apara bilirik. Bugün ölkəmizin bir çox sahələrində uğur qazanması bizi çox sevindirir. Məncə, bir dövlət özünün mədəniyyəti və turizmi ilə daha çox tanınır. Artıq bugün ölkəmizdə turizm sahəsi də uğurlu addımlarla irəliləyir. Uğurlarımızın bol olması ümidi ilə xoş nidalarınızı eşidək.